Ha. Duyluğunda sevgini yandırıp yanarsan mı? Necəfəmin özünün oğlanlarının sağlığına. Hamınızın sağlığına. Dilqarın sağlığına, Səfərin sağlığına. Sağ ol qadan qalara. Necəfəmin əziş gələn insanlar sağlığına. Külləri süpürüləyə əsrinin teli. Qəmşədər notudur onun hər gülü. Şərəm yanan baxır boynu büçülü o qürbət. Ellərdə ölən salma. Bu barəsində bu yenə dostların hamısını sağlığına. Sağ ol.